Salam, hörmətli tamaşaçım. Hər birinizi xoş gördük Həyata Baxış proqramında. Kimsəsiz və internet uşaqların təhsil hüquqlarından danışacaq. Təbii ki, studiyamızda qonaqlarımız da var. Samir Məmmədov, Save the Children, yəni uşaqları qoruyaq təşkilatının rəhbəri. Və Samir müəllimlə davam eləmək istəyirəm. Nazir müəllim dedi ki, bir tərəfdə valideynlər var ki, illərdir uşaq həsrətindədir, uşaq gözləyir, amma digər tərəfdə də altı şifrin qurbanı olan uşaqlar da var. Sizin tərəfdən baxanda təbii ki, uşaqların, Save the Children uzun müddətdir fəaliyyət göstərir Azərbaycanda və təbii ki, sizin də öz baxışınız var məsələyə. Siz tərəfdən baxanda məsələlər necə görürsünüz? Problemlər, problem şəklində davam edir, yoxsa bunlar sadəcə müəyyən çətinliklərdir? Çox normal. Nazım əmim çox doğru qeyd etdi ki, müəyyən son keçmişə, yaxın keçmişə baxsaq, bəli, problem uzun müddətdə problem idi, amma 2004, 2005, 2006-cı illərdən artıq böyük irəliləyişlər var. Biraz düzdür, internata məzun olan uşaqların təhsil məsələsindən biraz kənara çəkilmiş olsa da, bu mənə gələr əsas bu səbəblərdən biridir ki, ümumiyyətlə, biz uşaqlara qayğı deyəndə, biz sırf yedizdirib yatıcırmaqdan danışırıq. Problem ondan ilə gəlir. Yedirmək, yedirmək. Bəli, yəni biz ümumiyyətlə təhsildir və yaxud uşaq inkişafıdır. Bugünkü gündə bizim layihələrimiz var ki, yəni biz internatdan məzun olan uşaqları işlə təmin edirik. Burada maraqlı faktlar əmələ gəlir. Yəni işlə təmin edirik, yəni texniki biliyi var. Saç ustasıdırsa, saç kəsə bilir. Ancaq bunun daxili nizamı, intizamı yoxdur deyə bu işdə qala bilmir. Və yaxud cəlb olunan vəsaiti... Davranış qaydaları, ümumi davranış qaydaları... Tamamilə doğrudur. Bunun da əsas səbəbi bizim ümumiyyətlə cəmiyyət kimi uşağa qayğı deyəndə sırf yetizdirib yatsızdırmaqdan söhbət gedir. Və yaxud xəstələnərkən bir dərman verməkdən. Fərdi inkişaf, psixososial inkişaf çox zəifdir. Diğer tərəfdən... Ailənin uşaqdan, məsələn, ailənin uşağının ayrılması. Məsələn, bəzi proseslər var ki, sırf uşağın ailəyə qayıtılması, internetdən götürülüb ailəyə qayıtılması bir addımlıq bir proses kimi baxılır. Halbuki təbii istənilən ailə uşağı aparıb internetə qoyubsa, o ailədə funksional bir problem var. Kiminsə maddi vəziyyəti zəifdir, ola bilər uşağın əlilliyi var, valideynlər kifayət qədər yanına qayğı göstərə bilmirlər və bunun yerlərdə əgər o ailələrin işlənilib, o ailələrin problemləri aradan qaldırılmayan kimi o uşaq internatda qalsa ola bilər daha yaxşıdır. Yəni ki, belə alternativ bir baxışda ola bilər. Bir şey vurgulamaq istəyirəm ki, yəni hamımız, heç kəsin sir deyil ki, dünyanın istənilən yerində internata bənzər qayğı müəssisələri var. Amerika, İngiltərə istənilən də. İngiltərdə hətta elə mexanizmlar var ki, onlar havasıza yığışdırılır, bunu təzən gətirilir onları. Burada məsələ ondan ibarət deyil ki, təbii həbi mən çox doğru vurguluyur və razıyam ki, əlbəttə ki, ailə ən optimal şəraitdir. Yenə də baxır ailədə, ailədə disfunksionallıq varsa əgər, ola bilər ki, alternativ daha məsləhətdir. Ancaq sənin ilə tamamilə razıyam ki, yəni biz... Cavab olaraq, yəni bu məsələnin həlli olaraq, uşağı internata qoymayın deyib dura bilməlik. Birincisi, uşaqlar həmişə, yəni müəyyən qədər uşaq küçəcək internata, küçəcək müəssisələrə, ona görə onların qayğı keyfiyyətini artırmaq lazımdır, buna hazırlıq olmaq lazımdır. Digər tərəfdən isə bunun qarşısını almaq üçün uşaqla yox, ailə ilə işləmək lazımdır. Mənə gəlir ki, burada ən tez-tez vurğulanılası məsələ sırf ailəyə dəstəkdir. İstər qeyri-hökumət, istər hökumət tərəfindən, istər media tərəfindən, ictimai tərəfindən. Ailəyə dəstək olmayan kimi xanımın gətirdiyi məsələ çox klasik bir nümunədir. Yəni, indi bu halda maddi vəziyyətdir. Bəzi hallarda səhiyyə ilə əlaqədar olur. Bəzi halda əlilliklə əlaqədar olur. Yəni, bu problemlər... Yəni, vətəndaş dövlətinə güvənməlidir və bilməlidir ki, əgər mənim bu imkanlarım yoxdursa, mənim arxımda dövlət var və dövlət mənim övladımı da, məni də doğrudan da qoruyacaq və mənim xidmətə cəmiyyətə, cəmiyyətə, tək dövlətə. Yəni, ən azından dövlətinə. Madam ki, soruşur, bilmirəm... Amma çox gözəl zəngdir. Ona görə ki, elə danışdığımız alternativlardan biri də odur. Yəni, təhsilə toxunmuram təhsil probleminin özünə. Amma alternativ kimi, məsələn, valideynlərin itirib uşaq, düşəsiydi internata,
Baba götürüb yanında uşağı saxlayıb, büyüdüb, indi universitet yaşına çatdırıb, indi universitet problemləri ilə məşğul olur. Yəni bu nümunələrdən biridir. Hardan gəlmiş? İnternet müəssisəsindən. Artıq orada cəmiyyətin siqması var. Eyni zamanda sabah uşaq müəyyən çətinliklə üzləşəndə bütün problemlər onun üzərinə yönəlir. Bu damğa məsələsi onun uşaqların özləri də deyir. Yəni bu dediyim birinci zəng də bunu dedi xanım ki, yəni insanların bu baxış bucağı, ki baxış məsələyə baxışı doğrudan da damğadır və heç kim məsəl onlarla söhbət elədiyin zaman həmişə deyirlər ki, internet uşağı olduğumuzu bilən kimi fikirlərini dəyişirlər. Yəni iş məsələsinə getdiyim zaman dəyişirlər fikirlərini. Digər məsələlərdə yəni güvənmirlər, güvənsizlik var. Yəni cəmiyyətdə bu güvənsizlik bu uşaqlar qarşı niyə yaranıb? Və o xanımın nazir müəllimə verdiyim sual sizə də vermək istəyirəm. Bu insanlar kimləri gözləyirlər? Yəni kim bizdən söhbət eləmədilər, gəlmədilər? Kimi? Yəni mən onu əsasən tapmaq istəyirəm ki, yəni kimi? Təhsil Nazirliyimi mi, yoxsa kimi gözləyirlər? Mənim bundan qabaq ictimaiyyət, dövlət dediyimə baxmayaraq, yəni mən onu vurğulamaq istəmirəm ki, yəni gəlib oturub gözləyəsən ki, kimsə sənə gəlir. Yəni tamamilə narazıyam ondan. Yəni istənilən halda səy göstərməli, təşəbbüs göstərməli. Amma əgər sistem və münasibət buna imkan vermirsə, bu ayrı bir məsələdir. Çünki yəni bu gün internetdə təsəvvür gətirməlisən, 6 yaşından bağlı hasar arxasında böyüyürsən. Yəni sən nəinki təşəbbüs göstərmirsən, sən nəyə doğru təşəbbüs göstərməyi heç bilmirsən, çünki o hasarın arxasında olanları bilmirsən. Çünki maraqlı bir fakt deyim sənə, deməli internet ümumiyyətlə bağlı məsələdir. Yəni uşaq öz başına internetdən çıxa bilməz. Halbuki internetdən darvazası həmişə açıqdır. Bu onu göstərir ki, gör bu uşaq nə qədər özünü internetin daxilində təhlükəsiz hiss eləyir ki, o açıq darvazadan bayra çıxmır. Yəni nadir hallarda olur ki, məsələn, uşaq internetdən kənara çıxsın, onu axtarsınlar və s. Adaptasiya, sosial adaptasiya. Əlbəttə ki, yəni o təhlükə kimi baxır o deməli həyata. Ona görə yəni həm sistem, həm münasibət bunu yəni elə şərait yaradılmalıdır ki, təşəbbüs göstərmək istəyəsən, təşəbbüsdən qorxmayasan. Məsələn, yenə deyirəm, yəni təşəbbüsü mən hələ sənət verməkdən danışmıram, mən gəlib bir işə düzəlməkdən danışıram. Mən sənə deyirəm ki, bax açıq darvazadır. Uşaqda təbii marağı var. Hər bir uşaq hər şeylə maraqlanır. Açıq darvazadan bir addım oyuna atmır ki, ora təhlükədir. Yəni təşəbbüs bax burada durur. Təbii ona görə xanım deyir ki, mənim yanıma heç kəs gəlmədi və mənə heç kəs kömək eləyə bilmədi. Samir müəllim, bax bu məqamlarda bax görürsüz bizim vətəndaşlarımız bəzən, yəni xanımı təkcə nəzərdə tutmuram, ümumilikdə deyirəm. Bəzən müraciət eləməyi istiqaməti düz seçmirik. Bəzən yəni icra hakimiyyətinə və ya başqa qurumlara heç əlaqəsi olmadan müraciət edirik bəzən. Yəni bu insanların bu cür hallarda, bu cür vəziyyətlərdə yəni maarifləndirmə dili çox önəmlidir, amma insanlar yenə də bizim insanlar oxumağı biraz az sevmədiyi üçün və araşdırma eləmədiyi üçün biraz həmişə belə çətin vəziyyətlərdə qalırıq. Adətən bu cür olan insanların valideynlərinə, yaxınlarına yəni nə etməlidirlər, nə tövsiyə eləyək burdan ki, yəni ən azından onların atdığı addımlar düz olsun və istiqamətli olsun. Mənə elə gəlir ki, ən başlıca odur ki, məsələn, hər hansı quruma müraciət edirlərsə eləsinlər, tənqidlə yox, yaxınlaşıb, yəni birbaşa göstərmək olar ki, yəni mənim problemim bundan ibarətdir. Və mən hansı instansiya müraciət edərdim, mən eləyəcəyimi bilmirəm. Xahiş edirəm, istiqamət göstərin. İstər heç aidiyyatı olmaya, məsələn, elə polis idarəsindən tutmuş, sosial müdafiə idarəsi və yaxud geri hökumət təşkilatları. Sırf xanımın probleminə gəldikdə, mənə elə gəlir ki, xanım özü də, məsələn, dərk eləmir o faktdir ki, burada maddi problemlərlə əlavə, sırf uşağının əlilliyinə aid bunun bacarığı və biliyi yoxdur. Və bu çox vacib məsələdir. Çünki təsəvvürü gətirir, ümumiyyətlə, uşaq, övlad böyütmək özü özlüyündə çətin bir məsələdir. Böyük bir bacarıq tələb eləyir. Böyük bir bacarıq tələb eləyir. Təsəvvürü gətirin ki, əlilliyi olan bir uşaqla, deməli, ev şəraitində işləmək. Və onun üçün xüsusi kurslar təşkil olunur ki, yəni o bacarıqlar verilsin. Çünki hər əlillik növünün özünə məxsus bir nəsə, deməli, xarakteristikası var. Ailə Qadın Dövlət Komitəsinin Şüvalan qəsəbəsində ailə və uşaqlar dəstək mərkəzləri var ki, onlar sırf valideynlərlə işləyirlər ki, o bacarıqları həm valideynlik bacarığını, həm də əlilliyi olan uşaqlar üçün inkişaf bacarıqlarını alırlar.